Salam, hər vaxtınız xeyir olsun. Biz radiatorların yuyulmasını edirik. Sanuzeldə suşulka olmadığı üçün gördüyünüz kimi radiatoru söküb onun yerindən qoşmuşuq. Görün necə qapqara gəlir, qapqara. Həqiqətən də diqqətlə baxın sistemə. Sistem heç vaxt yuyulmayıb da, baxın. Görürsüz, birbaşa kanalizasiya sisteminə gedir. Görün necə qapqara gəlir, baxın. Kompresorun aparatla yuyulur. Radiatorların heç biri sökülmədən. Ancaq bir dənə radiator söymüşük. O da sistemə aparatımızı qoşmaq üçün, bax gördüyünüz kimi. Evdə heç hara batmadan bu işi həyata keçirdik. Bax gördüyünüz kimi. Burada da nə az, nə çox 30 toçka radiator var. Baxın necə yuyulur. Birbaşa kanalizasiya sisteminə gedir. Bax belə yuyulur, əziz insanlar. Kim istəsə radiatorun yuyulması ilə bağlı səhifədə əlaqə nömrəmiz var. Bizimlə əlaqə saxlaya bilər.